Şəhərə xanım, əslində beynəlxalq hüquqda buna yanaşma fərqli deyil. Sadəcə, beynəlxalq hüquqdan sui-istifadə etməyə cəhd göstərən və beynəlxalq hüququn prinsiplərini tapdalamaq istəyən qüvvələr əslində maraqlarına gələndə beynəlxalq hüququ önə çəkib, gəlməyəndə isə fərqli münasibət sərgiləyən dövlətlər və yaxud beynəlxalq təsisatlar bu şəkildə qələmə verməyə çalışırlar, bu şəkildə gündəmə gətirməyə çalışırlar. Həm zaman baxımından qərbi azərbaycanlılar Ermənistandan daha öncə, yəni 30 ildən artıqdır ki, o ərazilərdə məcburi şəkildə qeyd etdiyimiz kimi bu proseslər arasında forma baxımından da fərq var. Bəli, azərbaycanlılar oradan evləri yandırılaraq, özləri deməli, xəsarət alaraq və eyni zamanda onlara qarşı ağır cinayətlər törədilərək oradan çıxarılıblar. Eyni zamanda müddət baxımından 10 illiklər öncə, yəni 30 ildən artıq bir müddət öncə o ərazilərdən çıxarıblar. Sayları da dəfələrlə ermənilərdən çox olub və eyni zamanda biz erməniləri Azərbaycan ərazisindən çıxarmamışıq. Amma azərbaycanlılar oradan məcburi şəkildə çıxarılıblar. Bununla bağlı hər iki proseslə bağlı görüntülər var. Yəni 30 il bundan öncə olsa da oradan çıxarılmaqla bağlı görüntülər var, canlı şahidlər var və orada bizim insanlarımızın ölməsi, itkin düşməsi, xəsarət almaları ilə bağlı real mötəbər dəlillər və sübutlar var. Amma Qarabağdan çıxarılan ermənilərlə bağlı məsələyə gəldikdə isə Qarabağdan bir erməni olsun belə çıxarılmayıb. Onlar könüllü şəkildə, bəli, onlar oradan könüllü şəkildə çıxıb. Bəli, Qarabağdan terrorçular çıxarılıb. Qarabağdan terrorçular, Qarabağ terrorçulardan təmizlənib və bunu da beynəlxalq hüquq tələb edir. Azərbaycanın suveren hüququdur öz ərazilərində bu zonaya son qoymaq, öz ərazilərində Azərbaycan vətəndaşları üçün, Azərbaycan silahlı qüvvələri üçün, ümumilikdə Azərbaycan dövləti və Azərbaycan xalqı üçün həmişə hər an təhdid olan terrorçuları, terrorçu qruplaşmaları, terror yuvalarını Azərbaycandan təmizləmək. Bu bizim suveren hüququmuzdur. Və bütün dünya bugün dünya səviyyəsində terrorla mübarizə aparır. Azərbaycan öz ərazisində beynəlxalq səviyyədə tanınmış əraziləri çərçivəsində terrorla mübarizə aparırsa, bunun nəyi pisdir? Bu əslində beynəlxalq hüququn prinsiplərinə uyğundur. Sadəcə məsələyə ikiyüzlü yanaşma, məsələyə ədalətsiz və qərəzli yanaşma artıq bu eybəcər görüntünü göz önünə gətirir. Mən düşünürəm ki, Avropa İttifaqı olsun, Avropa Şurası olsun, Avropa Şurası Parlament Assambleyası olsun, Fransa dövləti olsun, beynəlxalq hüququn bütün subyektləri, həm təsisatlar, həm də dövlətlər, əgər bu məsələyə fərqli yanaşırlarsa, onlar ilk öncə özləri təbliğ etdikləri, dünyanı maarifləndirmək istədikləri, bayrağını əllərində tutub bütün dünya səviyyəsində adımladıqları o beynəlxalq hüququn prinsiplərini öz ayaqları altına ataraq dünyanın gözü qarşısında tapdalayırlar. Azərbaycan... Amma biz hüquqi çərçivədə bunu irəliyə apara bilərik. Yəni, tamam, bir də doğrudur. Bəli, bizim suveren hüququmuzdur, Şəhlə xanım. Azərbaycan dövləti. Əslində, qərbi azərbaycanlılar özləri icma təşkil ediblər. Qərbi azərbaycanlılar icma şəklində səfərbər olunublar ki, özlərinin tarixi haqlarını və hüquqlarını tələb etsinlər və Qərbi azərbaycanlıların kökü azərbaycanlı olduğuna görə Azərbaycan dövləti onların haqlı mübarizəsində onların yanındadır və haqlı mübarizəsində onların yanında olmaqla yanaşı gələcəkdə beynəlxalq hüququn bütün imkanlarından istifadə edərək həm Qərbi Azərbaycan icmasının öz imkanları çərçivəsində, həm də Azərbaycan dövləti öz imkanları, öz resursları çərçivəsində həmin o proseslərin reallaşdırılması istiqamətində istənilən addım atacaq. Sadəcə bizim tələb etdiyimiz budur ki, beynəlxalq hüquqdan danışan, beynəlxalq hüququ əlində bayraq edən dövlətlər və beynəlxalq təsisatlar bu məsələdə ikiyüzlü siyasətlərini bir kənara qoysunlar. Hər iki prosesə ədalətli yanaşsınlar. Hər iki prosesi, baxın, Toivo Klarla bağlı siz sual verdiniz məndən öncəki qonağa. Toivo Kların əslində bu məsələyə münasibət bildirməsi bilirsiniz mi nəyə oxşuyur? Sanki hansısa qüvvələr qarşısında sonuncu missiyasını həyata keçirir. Əslində o artıq Avropa İttifaqının Cənubi Qafqaz üzrə nümayəndəsi deyil. Onun səlahiyyətlərinə aid olmayan bir mövzuda məsələyə münasibət bildirir. Əslində Azərbaycan Xarici İşlər Nazirliyi bu məsələyə də münasibətini bildirib. Hətta bu səviyyədə olsa belə, bu formada olsa belə, heç olmasa biz ondan ədalətli mövqe görsəydik, ən azından bunu hansısa bir formada qəbul edərdik. Amma yenə də ən son missiyasını belə qərəzli, ədalətsiz və beynəlxalq hüquqa xidmət göstərdiyi diplomatik qaydalara, etik qaydalara belə zidd olaraq həyata keçirməsi əslində bir daha ondan xəbər verir ki, bu nə dərəcə dırnaqarası peşəkar bir diplomatdır.